Hər vaxtınız xeyirli olsun, əziz izləyicilərimiz. Bugün sizlərə Mərdəkan qəsəbəsi Duz Çörək restoranı yaxınlığında yerləşən 5,5 sodun içində yeni inşa edilmiş 2 mərtəbəli bağ evini təqdim etmək istəyirəm. Ev monolit tikilidir və daimi yaşayış olan ərazidə yerləşir. Həyətində avtomobil üçün qaraj, sanitar qovşağı, yay və qış mətbəxi, geniş filtrli hovuz, terras və texniki otaq yerləşir. Yay və qış mətbəxinin döşəməsi isti poldur və cam balkonla bağlıdır. Daşma tipli filtrli hovuzumuzun uzunluğu 9 metrə, eni isə 5 metrdir. Evin sahəsi 215 kvadrat metrdir. Qonaq otağı 40 kvadrat metrdir. Yataqlar isə 18-20 kvadrat metrdir. Ümumilikdə evin içində 1 qonaq otağı, 4 yataq otağı, 3 sanitar qovşağı, mətbəx və 2 eyvanı var. Hər 2 mərtəbə isti döşəməlidir. Əziz izləyicilərimiz, qeyd etdiyim kimi ev monolit tikilidir. Tavan hündürlüyü 3 metr 40 santıdır. Dövlət tərəfindən qaz, su və işıq xətləri çəkilib, əlavə olaraq həyətində çirkab sular üçün anbar var. Əziz izləyicilərimiz, ümid edirəm, bugünkü təqdimatımı bəyənəcəksiniz. Əmlak bazarında yeniliklərlə tanış olmaq üçün bizim kanala abunə olmağı unutmayın. Elan yerləşdirmək üçün aşağıda qeyd edilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055-220-6757. Allah-Tala hər birinizə gözəl ev, isti, ocaq nəsib eləsin.